44 günlük vətən müharibəsi bizlərə bu torpağın yetişdirdiyi qəhrəmanları tanıtdı. Bu qəhrəmanlardan biri də Şirvan şəhər sakini Şəhid Fərəcov Kamran İlqaroğludur. Kamran 14 fevral 1996-cı ildə Şirvan şəhərində anadan olub. Milli qəhrəman Tahir Bağrov adına 11 saylı məktəbdə təhsil almışdır. 2014-cü ildə hərbi xidmətə yollanmış, Milli Qvardiyada xidmət edib. 2015-ci ildə isə hərbi xidməti başa vurub. 2016-cı ildə Qubadlı rayonunda yerləşən daxili qoşunlarının xüsusi təyinatlı dəstələrində en saylı hərbi hissədə xidmət edib. Cəmi 5 il xidmət edə bildi. 27 sentyabr vətən müharibəsi başlayandan döyüşlərdə 28 gün fəal iştirak edib. 20-yə yaxın erməni öldürüldüyü bildirilib. Qubadlı, Zəngilan, Hadrut, Cəbrayıl, Xocavənd və Kəlbəcər rayonunun alınmasında iştirak edib. Axırıncı dəfə isə Xocavənd istiqamətində oktyabrın 24-ü şəhidlik zirvəsinə ucalıb. Ölümündən sonra ölkə başçısı İlham Əliyevin sərəncamı ilə vətən uğrunda və Kəlbəcərin alınması uğrunda medalları ilə təltif edilib. Nə tarix, nə də ki bizlər sizin kimi qəhrəmanları unutmayacaqıq. Şəhadətin mübarək. Mən Fərəcov İlqar, şəhid Fərəcov Kamran atasıyam. Kamran Qarabağ döyüşlərində qətiyyətlə döyüşüb. 28 gün döyüşdə olub. Birinci gündən 28 gün döyüşdə olub. O döyüşdən qabaq da mənim biz onunla hamımız fəxr edirdi. O bunu bir daha sübut etdi. Bizə bildirmədi döyüşdə olmağın ki, biz həyəcan keçirdəlik. Xocavəndin Çanaqçı kəndində eşitdiyimizə görə qəhrəmancasına şəhid olub. Ali Başkomandanın sərəncamı ilə ona Vətən uğrunda və Kəlbəcərin azadlıq uğrunda medalları verilib. Mən döyüşdən qabaq da Kamranla fəxr edirdim. Bundan sonra da fəxr edəcəm. Onun barəsində keçmiş zamanda heç vaxt danışmayacaq. Elə biləcəm, elə həmişə yanımdadır. Bütün şəhidlərə Allahdan rəhmət diləyirəm. Fərəcov Kamranın anası Fərəcov İlham. Mən oğlumdan 4 il. Mən oğlumu həmişə, mən özü bilirdi onu mən nə qədər çox istəyirəm, müharibə oldu onu mənə demədi. Nə qədər danışırdı, deyirdi, ana, yaxşı olacaq, özümüzdə müğayət oluruz, belə yaxşı şeylər, xəbərlər veriləcək sizə. Heç vaxt demədi ki, biz 23, oktyabrın 23-ü danışdı 2 dəfə. Elə yaxşı danışdı, elə bildim müharibədədir. 24 deyil o, 28 eşidəndə üzüm məhəttir qaldım ki, o mənə elə sözlər demirir, müharibə olduğunu. Mən ən çox uşaqlarımdan 3 dənə qızım var, bir dənə onu, ən çox onu çox istəyirdim. Onun ən çox ağıllı uşaq idi. O bizim nə deyib, bizi incitməmişdi, ondan sonra. Çox tərbiyəli, ondan sonra uşaq idi, oğul idi. Kamran haqqında nə qədər danışsaq, yəni ki, azdır ki, azdır. Ağlı, tərbiyəsi, mərdliyi, sakitliyi, hər şeylə yəni fərqlənib. 2 il tanımışam Kamranı. 2 ildə yəni bir onu bilirəm ki, hər şeydən əlavə, yəni mən özümə dost bilmişəm. Yəni, bizim münasibətimiz qohum olmamışıq, amma qohumdan ötə olmuşuq bir-birimizə. Bir-birimizin hər şeyində bir-birimizə dəstək olmuşuq, yol göstərmişik. Yəni, mənə elə gəlir ki, mən Kamrana bilirəm, rahatam ki, o cənnətdədir, yəni məkanı cənnətdir. Sadəcə heyfsləndiyim o insanın yəni 25 yaşında bütün arzuları, istəkləri, həyatı torpağa nəsib oldu. Bəlkə də zamanla
Hər birimizə yəni zaman dərman olacaq. Yaralarımıza dərman olacaq. Yəni kimlərinsə yanında zəif görünməyək deyə ayaq üstündə qalacağıq. Yəni mən bunu bilirəm. Çünki mən özüm də yəni mənim anam bizi atasız böyüdüb. Yəni o ananın talehini bu gün mən özüm yəni addım-addım yaşayıram. Ona görə də bilirəm ki, zamanla hər kəs öz yarasına dərman tapacaq. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Ana, mən şəhid oldum, yerim gözəldi. Tək yağlama canım, canım sevgili. Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.